Son 10 gündə Azərbaycanda 8835 nəfər koronavirusa yoluxub. 36489 nəfər isə müalicə olaraq sağalıb. Ölkədə koronavirus sahəsində müsbət tendensiya var. Sərt karantin rejimi çərçivəsində tətbiq edilən qaydalar və həmin qaydalara riayət olunması bizim müsbət göstərici əldə etməyimizə şərait yaradır. Bundan sonra isə bu tendensiyanı davam etdirməliyik. Hələ də risk vardır. Çünki Avropada bəzi dəyişiklik etmiş, mutasiya etmiş virusun olmasını biz müşahidə edirik. Yoluxmaların orada artmasını müşahidə edirik. Biz nə qədər təcrid etmə mexanizmlərini işə salsaq da, global dünyada yaşayırıq. Bir ölkədə prosesin şiddətlənməsi, digər yerlərdə də prosesin o şiddətlənmə istiqamətində getməsi ehtimalını hər zaman artırır. Biz bu bir illik pandemiyayla mübarizə çərçivəsində diqqət etdik ki, yəni dünya bir-biri ilə orqanik şəkildə bağlı bir sistemdir. Ona görə də hər birimiz çox diqqətli olmalıyıq. Əsas birinci öz sağlamlığımıza diqqət etməliyik, sonra isə ətrafımızdakıları qorumalıyıq və bununla birlikdə dövlətin də gördüyü tədbirlərə dəstək verərək biz birlikdə əl-ələ Qarabağ müharibəsində qazandığımız qələbələr kimi koronavirusla mübarizədə də bu qələbələri qazanacağıq. Qeyd edək ki, hazırda bir sıra ölkələrdə koronavirus infeksiyasına qarşı vaksinasiya prosesinə start verilib. Əksər ölkələrdə birinci mərhələdə əhalinin risk qruplarına aid edilən daha həssas hissəsi bu prosesə cəlb olunurlar. Bu əhali qruplarına ilk növbədə tibbi xidməti işçiləri, tənəffüs sisteminin xroniki xəstəlikləri olan şəxslər, yaşı 65-dən yuxarı olan insanlar və digərləri aiddir. Azərbaycan da bir çox ölkələr kimi yaxın gələcəkdə vaksinasiya prosesinə başlayacaq.